Müəllimlər gününə özəl Bank of Baku-dan əladan əla kampaniya. Əziz müəllimlər, Bank of Baku-ya gəlin. 20 min manatadək krediti 10% endirimlə və zaminsiz şərtlərlə əldə edin. Üstəlik, bankdan hədiyyə də qazanın. Əla kampaniyalar çoxdur. Müəllimlər üçün əladan əla kampaniya isə ancaq Bank of Baku-da var. Daha ətraflı 145. Bank of Baku.